Salam uşaqlar, həndəsi silsilə mövzusunu izah edirəm. Deməli, başlayırıq birinci sualla. Deməli, B3-ü verib 6, B4-ü verib 12. Bizdə isə silsilənin vuruğunu istəyir, yəni künü istəyir. Ardıcıl hədlər olduğu üçün, yəni 3-cü, 4-cü hədd. 6-nı nəyə vuranda 12 eləyib? 2-yə. Deməli, 2, 2-dir. Belə də tapa bilərik, amma həll edək. B4 bərabərdir B3 vur. 2 üstü neçə? 1. Məqsəd odur ki, 3-dən 1-i toplayanda bu 4-ü verə bilsin. 12 bərabərdir. B3-ün yerinə 6 yazdım. Vur 2. 12-ni 6-ya böldüm. 2'miz oldu 2. Sonra davam edirik 3-cü sualla. 3-cü sualda da eyni qayda ilə B1-i verib 162, B2-ni verib 54. Q neçədir? Birinci buradan baxaq. 162-ni nəyə bölsəm 54 eləyir, vursam olmayacaq da təbii ki 3'ə bölüblər. 3'ə bölmək yəni 3'də 1'ə vurmaq deməkdir. Q'miz 3'də 1'dir. Ya da B2 bərabərdir B1 vur Q yaz. 54'ü 162'ye böl 3'də 1'i alacaqsın. Q oldu 3'də 1. İndi sizdən deyir silsilənin 6-cı həddi. B6'ını tam. Yazıram B6 bərabərdir B1 vur Q üstü 5'də yaza bilərsən. Çünki 1 ilə 5 toplayanda 6 eləyir. Və yaxud B2 vur Q üstü 4'də yaza bilərsən. B3 vur Q üstü 3'də yaza bilərsiniz. Biz amma B1 və B2 var deyə ancaq bu ikisindən asılı açıram. Mən B2 vur Q üstü 4 yazıram. B2 54'dür. Q'miz 3'də 1'dir. 3'də 1 üstü 4 eləyir. 3 üstü 4 81'dir. 81'də 1. 81 ilə 54'ü 27'yə bölürəm. Burada 2 qalır, burada 3 qalır. Yəni oldu 3'də 2. İndi davam edirik 5-ci sualına. 5-ci sualda bizdən B3 istəyir. B3 bərabərdir B1 vur Q kvadrat olacaq. Deməli 5-ci sualda B3 bərabərdir B1 vur Q kvadrat. Yəni 1-dən 2'ni toplayanda 3 eləsin. B3 bərabərdir B1'imiz 2'dir. Q'miz də kök 5'dir. Kök 5'in kvadratı 5 eləyir. 5'i də qarşıdakı 2'yə vurdum. Onu almış oldum. 6-cı sual deyir ki, sonsuz azalan həndəsi silsilədir. Q'nü verib, S verib B1 istəyir. Birinci, sonsuz azalan həndəsi silsilənin düsturu. S bərabərdir B1 bölünsün. 1 çıx Q'dür. Verilənləri düsturda yerinə yazaq. S'in yerinə 30 yazırıq. B1 yoxdur. 1 çıx. Q'nün yerinə 3'də 2 yazırıq. 1'dən 3'də 2 çıxanda nə eləyir? 3'də 1. B1 bölünsün. 3'də 1. 30'u da 3'də 1'ə vuranda eləyir. B1'imiz oldu. 7 də eyni qayda ilə. 8 də eyni düsturdur. S bərabərdir. B1 bölünsün. Demək 8-ci sual S bərabərdir. B1 bölünsün. 1 çıx Q. Çünki sonsuz azalandır. B1 də var, Q də var. Qoyaq yerinə S bərabərdir. B1'imiz 10'da 9'dur. Q'miz də 10'da 1'dir. 1'dən 10'da 1'in çıxanda nə eləyir? 10'da 9. 10'da 9'u 10'da 9'a böləndə bu da avtomatik 1 eləmiş oldu. Davam edirik 10-cu sualına. 10-cu sualımız belədir. 10-cu sualımızda nə deyir? Deməli 10-cu sualımızda deyir ki 3, 2, 3'də 4, 9'da 8 deyir. Bu həndəsi sonsuz azalan həndəsizlə cəmi tam. Yenə sonsuz azalan həndəsizlə S bərabərdir B1 bölünsün 1 çıx Q'dür. Bizim B1'imiz 3'dür. Birinci həddimiz. Q'miz neçədir uşaqlar? Dediyim kimi Q'ni B2 böl B1 yazıb da hesablamaq olar. Nə bilim B3 böl B2 də yazıb hesablamaq olar. B4 böl B3 yazıb hesablamaq olar. Yəni 2 böl 3 olacaq. Amma şifayı da mən taparım. 3'də 4'ü nəyə vurub 9'da 8 eləyiblər? 3'ü nəyə vurub 9 eləyiblər? 3'ə. 4'ü nəyə vurub 8 eləyir? 2. Yəni Q'miz 3'də 2'dir. Yazıram yerinə 1 çıx 3'də 2. Bu da edir 3 böl 3'də 1. 3'ü 3'də 1'ə böləndə bilirik ki, kəsiləri böləndə birinci qalır, ikinci tərsinə vurulur. Eləmiş oldu 9. Davam edirik 12-ci sualına. Nə deyir 12-ci sualımızda? 12-ci sualımızda deyir ki, birinci həddi 4'dür. Yəni B1'imiz 4'dür. Sonra bizə verilənlərimizə baxaq. Üçüncü həddimiz 16'dır. Həndəsi silsilənin ikinci həddini istəyir. Bir şey deyim, bizim həndəsi silsilənin həndəsi ortaq hissəsi var. Yəni ortadakı öz qonşularının hasilidir. Yəni B2, B1 vur B3'ə bərabərdir. Bir də deyirəm, həndəsi ortaq hissəmiz var. Ortadakının kvadratı kənardakıların hasilinə bərabərdir. Yəni qonşularının və yaxud belə də deyə bilərik. Həndəsi silsilənin ortadakı həddi öz qonşularının həndəsi ortasıdır.
Yəni kök altda B1 vur B3 də yaza bilərik. Yəni B2 bərabərdir. Kök altda B1 vur B3 də yaza bilərdik. Amma ehtiyac yoxdur. Belə daha rahatdır. 4 vur 16 eləyir 64. 64 də nəyin kvadratıdır? Plus minus 8-in. Deməli cavab oldu 12-ci sualda A variantı. Davam edirik 14-cü sualına. B6 var, Q var və bizdən deməli 14-cü sual B6 var və Q var. Bizdən B4 istəyir. Deməli mən B6-nı B4-dən asla yazacağam. B6 bərabərdir B4 vur Q üstü neçə? 2. Deyirsiniz müəllim, hardan bildiniz ki B6-nı B4-dən asla yazacağam? Çünki verilən B6-dır, tapmalı olduğunda B4-dür. İndi verilənləri tuturda yerinə yazıram. B6-mızın yerinə 96, B4-ümüzün yerinə yoxdur. 2-nin yerinə 2, 2-nin kvadratı. 2-nin kvadratı 4 edir. 96-nı da bölürsünüz 4-ə. 24. Sual. Davam edirik 15-ci sual. 15-ci sual fərqlidir. Əslində 15-i yazmıram. B5 bərabərdir de. Əvvəldə var idi onun. 5-ci sualdan eyni şeydir. 16-cı suala baxıram. Deməli 16-cı sual nədir? B2 var, B3 var. Sizdən istəyir B5-i. 17-ci sualda indicə yazdığımız 14-cü sualdan eynidir. Yazmayacağım onu. 16-cı suala baxırıq. B2 -6-dır. B3 18-dir. Buradan Q-nü rahatlıqla tapa bilərəm. Ardıcıldır. İkinci əhəd, üçüncü əhəd. -6-nı nəyə vurublar? 18 eləyib. Q -3-dür. B5-i yazıram. B5 bərabərdir. B3 vur Q kvadratı. Əslində B5-i B2 vur Q kubu da yaza bilərdim. Amma mən belə istədim yazım. 18 vur -3-ün kvadratı. 18 vur 9. 162. Müsbət özdə. Deməli, cavab oldu belə. 17 dedik ki, 14-cü suala neyinidir? Keçirik 18-ci suala. 18-ci sualımız baxaraq. Verib 2-də 1, 2, 4. Uşaqlar nəyə vurula gedir burada? 1-i nəyə vurdum? 2 eləyir. Deməli, əslində 2-də 1-i nəyə vurdum? 1 eləyir. 2-yə. 1-i 2-yə vurdum. 2 elədi. 2-ni 2-yə vurdum. 4 elədi. Yəni Q-müz 2-dir. Bizdən B8 istəyir. B8 bərabərdir. B1 vur. Q üstü 7-də yaza bilərsən. Lap lazım olsa B2 vur Q üstü 6-da yaza bilərsən. B3 vur Q üstü 7-də. B4 vur Q üstü 4-də yaza bilərsən. Mən B4 vur Q üstü 4 yazdım. Niyə? İzah edirəm. B4 var düzdür. Bax B1, B2, B3, B4. Mənim ürəyim belə istədi vur. Q-nün yerinə 2. Q üstü 4. 4 vur. 64. Lap istəsəz B1 vur. 2 üstü 7-də yaza bilərdiniz. Yəni 2-də 1 vur 2 üstü 7 eləyir. 2 üstü 6. 2 üstü 6 da 64-də. Elə də yaza bilərdiniz. Davam edirik 19-cu sualdan. Nə deyir 19-cu sualda? Deyir ki, ardıcılıqlardan hansı əhəmiyyətli silsilədir? Ən rahat nə edərəm uşaqlar? N-in yerinə 1 qoyaram, 2 qoyaram, 3 qoyaram. Yoxlayaram ki, hansında tutaq ki, ardıcılıq məsəl üçün deyirəm 2-yə vurula gedir və ya 3-ə vurula gedir. 3-də 1-ə vurula gedir. Tapardım. Belə deyim də sizə. Həndəsi silsilədirsə burada vurma olmalıdır. Yəni toplama falan olmayacaq. Yəqin ki, çox güman ki, cavabımız B variantı olacaq. Ümid edirəm. Amma yenə də yox. Yoxlayaq. A variantına baxaq. Deməli, A variantı belədir. 2 üstə gəl, 3 üstə N. N-in yerinə 1 qoysam, yəni B1-i tapsam, 2 vurursun, 5. B2 olacaq. 2 üstə gəl, 3-ün kvadratı 9. Üstə gəl, 2, 11. B3-ü tapaq. 2 üstə gəl, 3-ün kubu 27 üstə 29. Yəni görürsünüz, nə eyni qədər artmır, nə də eyni bir ədəd dəfə artmır bu misalda. Deməli, bu nə ədəd silsilədir, nə həndəsi silsilədir. İkincisinə baxaq, B variantına yəni. 2 vur 3 üstü N-dir. N-in yerinə 1 qoysam, 2 vur 3 üstü 1. Bu olacaq həndəsi silsilə. Çünki həndəsi silsilə ya 2-yə vurula, ya 3-ə vurula, ya 3-də 1-ə vurula olacaq. Bu vurmadırsa, çox güman ki, bu olacaq həndəsi silsiləmiz. Yenə də yoxlayaq. 18, 3-cü, 3-ə vurula gedir, fikir verirsinizsə. 54, 3-ə vurula gedir. 3 üstü N-dir, qüvvət N-dir. 3-dür. Vuruq 3-dür. Yəni 3-ün qüvvətləridir, 3-ə vurula gedir. 6-nı 3-ə vurur 18, 18-də 3-ə vurur 54. Deməli, həndəsi silsilə 19-cu sualda B variantıdır.
Deməli, sonra 20-ci sual B5-i verib, Q-nü verib, yazacaq. B5 bərabərdir. B1 vur, Q üstü 4. B5-də var. 20-ci sual. B5 9-dur. Q-də 3-dür uşaqlar. Birinci həddi istəyir. B5 bərabərdir. B1 vur, Q üstü 4 yazıram. 9, B1 yoxdur. Q-nün yerinə 3-4. 3-4 81-dir. 9-u 81-ə bölürəm. Eləyir 9-da 1. Davam edirik 21-ci suallar. 21-ci sual nədir? Həndəsi silsilədə deyir x neçə ola bilər? Deməli, əslində bunu bir neçə yolla yazmaq olar. 7. 7 nəyə vurublar? 14 edib 2-yə. 14-ü 2-yə vururam, x olacaq 28. Belə şifadə yaza bilərsən. Ya da ki, bayaq dedim, həndəsi silsilədə ortadakı kvadratı öz qonşularının hasisinə bərabərdir. Yəni, həndəsi ortaq əsas. 14-ün kvadratını 7-yə bölürəm. 14-ün kvadratı 196. 7-yə bölürəm 28. Deməli, uşaqlar 23-cü suala baxırıq. B2 6-dır, Q 3-dür. Sizdən istəyir ilk 5 həddinin cəmi S5. Birinci B1-i tapmaq lazımdır. Əslində şifahi tapmaq olar. Yəni, nəyi 3-ə vursam 6 eləyəcək? B1 odur da. Deməli 2 imiş əslində. 2-ni 3-ə vurublar ki 6 eləyib, amma yenə də həllini yazaq. B2 bərabərdir B1 vur, Q üstü 1 olmalıdır. Çünki bu 1 nə? Bu 1-i toplayanda 2-ni versin. Q üstü 1 də yazmırıq da. Yerinə yazsaq 6 vur. 6 bərabərdir B1 vur 3. Yəni 3-ü nəyə vurmuşam? 6 eləyib 2-yə. B1 oldu 2. İndi səndən istəyir orada ilk 5 həddinin cəmi. Yəni S5-i. Həndəsi silsilədə SN-in düsturu belə idi ki, B1 vurulsun. Q üstü N. Yəni burada 5-dirsə Q üstü 5 çıx 1 bölünsün Q çıx 1. İndi gətir verilənləri yerinə yazaq. 2 vur. Q-müz 3-dür. 3 üstü 5 çıx 1 bölünsün 3 çıx 1. 3 çıx 1 2 edir. Bu 2 ilə bu 2-ni ixtisar edelim. 3 üstü 5 çıx 1 qaldı. 3 üstü 5 243-dür. 1 də çıxdım 242. Davam edirik. Deməli, sonra 24-cü suala baxaq. Çünki B10-u verib, B7-ni verib, silsilənin vuruğunu istəyir. B10 bərabərdir. B7 vur, Q kub olacaq. Baxın, 7 ilə 3 toplayanda 10 eləsin. Niyə belə yazdım? B10 var, B7 var. Ona görə də B10-u B7-dən asılarsın. Verilənləri də yerinə yazıram. B10-un yerinə 297 bərabərdir 11 vur, Q kubu. İndi nə edirik? 297-ni 11-ə bölürəm. 2 dəfə 7, 27. 27 nəyin kubudur? 3-ün 2, 3-dür. Məsələn. Sonra 26-nı yazırıq. 26-cı sual B7 var, B4 var, B10 istəyir. Deməli, birinci B7 var və B4 var. Ona görə də B4-dən asılı açıram. Məsələn, B4 var, Q üstü 3 niyə? 4 ilə 3 toplayanda 7-ni versin. Verilənləri yerinə yazıram. 39 bərabərdir 13 vur Q kubu. 39-u 13-ə bölürəm. Q kubu oldu. Heç Q-nü tapıram. İndi deyəcəm niyə tapıram. Yəni Q-nü tapsam Q bərabərdir 3-cü dərəcədən kök altı 3. Ona görə ehtiyac yox. B10-u yazıram. B10-u ya B7-dən asılı açmalıyım, ya B4-dən. Çünki mənim əlimdə hal-hazırda ikisinin qiymətim var. Mən B7-dən asılı açıram ki, 7-dən 3-ü toplayanda 10 eləsin. Q üstü 3 olsun ki, Q üstü 3-ün yerinə hazır bu 3-ü qoya bilim. B7-miz 39-dur. Q kubumuz da 3-dür. 39-u vurdum 3-ə. Eləyəcək 7, 2 hətta 11, 117. Sağ olun. Deməli, 27-ci sualı yazmıram. 27-ci sual, deməli, 24-cü sualdan eynidir. 29-da da B4-ü istəyir. B4-ü yazacaqsınız. B1 vur, Q kubu. B1 də var, Q də var. Qoy yerinə hesabla. 30-cu suala baxıram. Sual belədir. 16, 8, 4, 2, plus cəmini tap. Bu sonsuz azalan həndəsizsə fikir verirsiniz. 2-yə bölünə gedib. Q-sü 2-də 1-dir. Yəni 2-yə bölmək 2-də 1-ə vurmaq deməkdir. Q vuruqdur deyə 2 yox 2-də 1 kimi yazılır. Kimsə oldu. Sonsuz azalan həndəsi silsilənin cəmi də buydu.
B1 bölünsün 1 çıx 2. Birinci vurğumuz budur. Birinci həddimiz, daha doğrusu vurğumuz yox. Birinci həddimiz 16'dır. Vurğumuz da 2'də 1'dir. 16 böl 1'dən 2'də 1 çıxanda 2'də 1. 16'nı 2'də 1'ə böləndə 16 qalır. Tərsindən vurulur. Oldu 32. Sonra 31-ci sualı yazmıram. Çünki o bayaqları yazmışam ondan. B6 var, B1 var. Q-ni istəyir. B6'nı B1 vur, Q üstü 5 yazarsan yerinə qoyub tapacağıq. Sonra 32-ci sual bizdən hansı həndəsi silsilədir deyir. Bayaqları 19-cu sualda da işləmişdik. Orada dedik ki, qüvvət olmalıdır. 3 üstü n var, orada ikinci olacaq. Niyə üçüncü olmuş? Üstə gəl 1 var, o körlü işləri. Uşaqlar bəzən deyir 3 0 n niyə olmur? O ədədə silsilədə həmişə vurmalı. 3 artır o. Amma ikincisi 3'ə vurula gedəcək. Ona görə də orada cavab olacaq A variantı 3 üstü n. İstəsiniz yerinə bax. N'in yerinə 1 qoysam 3 üstü 1 3. 2 qoysam 3 üstü 2 9. 3 qoysam 27 3 9 27 3'ə vurula gedir. Belə. Sonra 34-cü deyir ki, aşağıdakılardan hansı həndəsi silsilədir? Ya vurula getməlidir, ya bölünə. Baxaq A variantı. A variantı 5, 11, 29. 5'in üstünə 6 gəlir 11. 11'in üstünə 6 gələndə eləmir. Yəni bu nə ədədir, nə həndəsidir? Deməli bizdə burada B variantıdır. Niyə? 6'nı 4'ə vurur 24, 24'ü 4'ə vurur 96, 4'ə vurula gedir. Deməli oldu. Orada cavab B variantı. 36-cı suala baxırıq. Deməli B7-ni verib kök 3. Sizdən istəyir B5, B6, B7, B8, B9'un cəmi. Əslində bu həndəsi orta xəstəsindən istifadə olur. Mən bu rahatlıq həmişə belə edirəm. Ortadakı neçə dənə ədəd vurulub? 5 dənə. Üstü 5. Yəni bunların hasili B7 üstü 5 verir. Niyə? Həndəsi orta xəstəsinə görə B5 vur B9'un ortası, 5 dənə 9'un ortası B7'dir. Yəni B5 vur B9 sənə bir dənə B7'nin kvadratını verir. 6 ilə 8'in ortası 7'dir. Bu ikisi də sənə bir dənə B7'nin kvadratını verir. Bir dənə bu B7. 2 dənə B7'nin kvadratı var. Bir dənə də B7 olur. B7 üstü 5. Yəni kök altda 3 üstü 5 uşaqlar. 3 üstü 5 243'tür. Bunu da yazıram. 81 vur 3. 81'dən çıxıb 9. 3 qaldı kökün altında. Deməli 38'də də eyni ilə, 39'da da eyni ilə. Yəni 38'də yazarsınız kök 3 üstü 7. 39'da yazacaqsınız kök 7 üstü 5. Hesablayacaqsınız və salam. Yazıram 40-cı sualı. Deməli 40-cı sualımız nədir? Deyir B7 çıx B1 bərabərdir 18. Künü də verib 7 ilk 6 həddinin cəmini tap. Deməli birinci nə edirəm? B7'ni açıram. B1 vur. Q üstü 6 kimi. Çünki 1 ilə 6'nın toplamını 7 versin. Çıx B1 bərabərdir 18. Burada B1'i ortaq çıxardıram. Q üstü 6 çıx 1 bərabərdir 18. Bunu elə bu formada da saxlayıram. İlk 6 həddinin cəmini istər. S6'nın üstünə yazıram. Həndəsi silsilədə S-in üstünə B1 vurulsun. Q üstü N. Buradakı N'imiz 6. Çıx 1 bölünsün Q çıx 1. Fikir verin. B1 vur Q üstü 6 çıx 1. Bu neçədir? Burada deyir 18. Yerinə yazdım 18. Məxrəcdə də Q çıx 1'dir. Q'miz də 7'dir uşaqlar. 7 çıx 1'də nə edir məxrəcdə? 6. 18'də 6'ya bölürəm və salam. Davam edirik uşaqlar. Deməli 41-ci sualı. 41-ci sualı. Sual belədir. Deməli 1 böl kök 2 deyir ki, sonsuz həndəsi silsilənin cəmini tapın. Deməli sonsuz azalan həndəsi silsilənin cəmi uşaqlar. S bərabərdir B1 bölünsün 1 çıx Q. Mənə B1 lazımdır. B1'im 1'dir. 1 çıxılsın bir də Q lazımdır. Q-nü nə nətər tapın? Q-nü belə də tapa bilərik. B2 bölünsün B1. Yəni 1 bölü kök 2'ni 1'ə böləndə elə 1 bölü kök 2'ye girir. Şifahi də yaza bilərdik. Necə uşaqlar şifahi? Belə izah edin fikrimi. 1'i nəyə vursan 1 bölü kök 2 eləyər. 1 bölü kök 2. Çünki 1'i nəyə vurursan vur, həmin ədədin özü alır burada. Ona görə də 1'i nəyə vurublar 1 bölü kök 2 eləyib. Yəni 1 bölü kök 2. Q'miz 1 bölü kök 2'dir. Gətirib yerinə qoyuram 1 bölü kök 2. Deməli indi deyirəm. 1'dən 1 bölü kök 2'ni çıxmaq üçün ortaq məxrəc gətirəcəm. Bu məxrəci 1'dir. Vuracam bunu kök 2'yə. Alınacaq 1 bölü məxrəcdə kök 2. Sürətin isə olacaq kök 2 çıx 1.
Kəsirləri böləndə biri buna böləndə 1 qalır, bu tərsinə çevrilir. Yəni misalım olur, kök 2 bölünsün, kök 2 çıx 1. Tərsinə çevrildi 1-ə bölmə olduğu üçün. İndi bunu da rasionaldan azad etmək üçün qoşmasına vururuq. Yəni məxrəci də sürəti də kök 2 plus 1-ə vuracam. Məxrəci kök 2 plus 1-ə vururam, sürəti də kök 2 plus 1-ə vururam. Aha. Bu zaman məxrəc edir a kvadratı çıx b kvadratı. Yəni kök 2-nin kvadratı çıx 1-in kvadratı. Sürət isə kök 2-ni kök 2-yə vururam 2, kök 2-ni 1-ə vururam, kök 2 uşaqlar. Məxrəc kök 2-nin kvadratı 2, 1-in kvadratı 1, 2 çıx 1, 1 edir. Məxrəc 1-dir. Qaldı bizdə sürət təkcə 2 plus kök 2. Məsələn. Keçirik 42-ci suala. 42-ci sual nədir? SN verir, həndəsi silsilənin ikinci həssini istəyir. Deməli, biz demişdik ki, SN-dən A2-ni, fərqi yox da A neçənisə tapmaq üçün düsturumuz buydu. Deməli, SN-dən A-ni tapmaq üçün düsturumuz A-ın bərabərdir SN çıx, SN çıx 1 idi. Bizdə SN-in düsturu indi budur orada. 3 çıxılsın, 3-ün üstündə 1 çıx N. Sənə deyir ki, ikinci həddi tap. Biz bilməliydik ki, ikinci həddi tapmaq üçün S2-dən S1-i çıxırdım. Bunu belə izah eləmişdim ki, ikinci adamın pulunu tapmaq üçün 2 nəfərin pulundan birincinin pulunu çıxsam, yerdə ikincinin pulu qalmış olur. S2-ni tapıram, N-lərin yerinə 2 qoyurduq. Bu edir 3 çıxılsın 3 üstün mənfi 1, yəni 3 çıxılsın 3-də 1, 2 tam 3-də 2. Sonra S1-i tapıram, N-in yerinə 1 qoyuram, 3 çıxılsın 3-ün üstü 1 çıx 1, yəni 3 çıxılsın 3 üstü 0, 3 üstü 0-da 1 edir bilirik, 3 çıx 1 eləmiş oldu 2. Deməli, A2 bərabərdir, S2-miz 2 tam 3-də 2, S1-imiz də 2. Çıxdım, qaldı 3-də 2. Sonra, deməli, uşaqlar, 43-cü sual. 43-cü sual bir növ bayaq yazdığım 36-cı sualdan eynidir. Nədir 43-cü sual? Bizdən istəyir ilk üç həddin hasili B1, B2, B3-ün hasili. Bunu neyinirdik dedik? Ortadakini yazırıq. B2 neçə həddə vurulmuş bu 3 dənə? Yəni bu bizə B2-nin kubunu verir. İkinci həddə 5-dir. 5-in kubu 125 və s. İzah elədim bayaqları. B1 vurub B3 həndəsi silsilədir. Həndəsi orta xassəsidir. B1-dən B3-ün ortası B2-dir. Yəni B1 vurub B3 bizə B2-nin kvadratını vermiş olur. Bir dənə də ortadakı B2 eləyir B2-nin kubu. 45-ci suala baxırıq. Deyir 729-da 2 ədədi 2, 3-də 2 nöqtə həndəsi isə neçənci həddir? Yəni BN 729-da 2-dir və bizdən N-i tapmaq istəyir. Necə tapacaq? Birinci künü tapaq. Künü belə tapıram B2 bölü B1 kimi. Yəni 3-də 2-ni 2-yə bölürəm. Böləndə birinci qalır. İkinci tərsinə vurulur. 2-nin tərsi 2-də 1 olmuş olur. Bunlar getdi. Qaldı 3-də 1. Künü tapdıq 3-də 1. İndi B-nin üstünü yazıram. Həndəsi isə də B-nin bərabərdir. B1 vurulsun. 2 üstə N çıx 1. Bizdən soruşur 729-da 2 ədədir. Yəni B-nin 729-da 2-dir. B1-in birinci həddim 2. Kümüz isə 3-də 1 üstü N çıx 1-dir. Biz uşaqlar elə buradan birbaşa 2 ilə bu 2-ni ixtisar edə bilərim. Onsuz da digər tərəfə keçəndə bölmə olacaq, ixtisar olacaq. Qalır 729-da 1 bərabərdir 3-də 1-in üstündə N çıx 1. 729 3-də 1 üstü neçədir? Deməli 3 üstü 4 81-dir. 3 üstü 5 243, üstü 6-dır. Deməli 3-də 1 üstü 6-dır. 3-də 1-ləri ixtisar etsəm 6 bərabərdir N çıx 1-ə. N-in üstünə 1-i gəlirəm. 6-nın üstünə 1-i gəlirəm N-i tapmaq üçün. Bu da olmuş oldu 7. Qırx-altıncı suala baxırıq. 46-cı sualımız belədir. 4 plus 4-də 1 üstə gəl. 8-də 1 üstə gəl. 16-da 1 cəmini tapmaq lazımdır. Deməli, bu cəmi tapanda
baxırıq ki, uşaqlar, bu 4-dən başqa qalan hissə sonsuz azalan həndəsi silsilədir. Sadəcə o 4 həndəsi silsiləyə daxildir. İzah edeyim. 4-də 1-i 2-də 1-ə vurmuşuq 8-də 1. 8-də 1-i 2-də 1-ə vurmuşam 16-da 1. Amma bu 4-ü 2-də 1-ə vursaydım 2 olmalıydı. Sonra o 2-ni 2-də 1-ə vurmalıydım 1 olmalıydı. Onlar yoxdur deyə o 4 həndəsi silsiləyə daxildir. Bunlar isə sonsuz həndəsi silsiləməyə gətirir. Bu sonsuz həndəsi silsilənin cəmini tapacağam. Sonra axırda 4-ü üstünə gəlib ümumi cəmi tapmış olacağam. Sonsuz azalan həndəsi silsilənin cəmi B1 bölünsün 1 çıx 2-dür uşaqlar. B1'imiz burada 4'də 1 olmuş olacaq. Dediyim kimi o 4'ün məsələyə dəxli yoxdur. 1 çıxılsın 2'miz isə dediyim kimi 4'də 1'i nəyə vurmuşam 8'də 1'ə? 2'də 1'ə. 2'miz oldu 2'də 1. Yəni 4'də 1 böl 2'də 1. 4'də 1 də 2'də 1'ə böləndə 4'də 1 qalır. 2'də 1 tərsinə vurulur. Bundan bu getdi 2 qaldı. Belədir 2'də 1 yəni 0,5. Bu bizim bu sonsuz azalan həndəsi silsiləmizdir. Üstünə də bu 4'ü gəlməliyik. 4'ün üstünə 0,5'i gəlirik. Ümumi cəmimiz oldu 4,5. Davam edirik uşaqlar. Deməli uşaqlar 48-ci suala baxıram. 48-ci sualımızda nə deyir? Hədləri müsbət olan həndəsi silsilədir. B3'ü verib, B5'i verib, ilk 5 həddinin cəmini istəyir. Deməli, B5'i yazıram, B5 bərabərdir. B3 vur, 2 kvadrat. 36 bərabərdir, 9 vur, 2 kvadratı. 36'nı 9'a bölürəm, 2 kvadratı 4'dür. 2 nəyin kvadratı, neçənin kvadratıdır? 2'nin, plus minus 2. Ancaq bizdən deyir ki, müsbət həndəsi silsilə dediyi üçün 2'miz müsbət 2 götürəcək, mənfi 2 yox. İlk 5 həddinin cəmini istəyir. S5'i tapmaq lazımdır. Bizə B1 lazımdır. B1 vurulsun. 2 üstü 5 çıx 1 bölünsün 2 çıx 1'dir. Bunda necə tapaq? B3'ümüz var. B3'dən B2'nin B1'i tapaq. Deməli yazıram B3'ü. B3 bərabərdir. B1 vur 2 kvadratı. B3'ün yerinə yazıram 9. B1 yoxdur. 2 kvadratı da 2'nin kvadratı olacaq 4. 9 böl 4. Götürüb burada yerinə qoyacaq uşaqlar. Deməli 4'də 9. 2'miz 2'dir. 2 üstü 5, 32. 1 də çıxdım 31. Məxrəcdə isə 2 çıx 1'dir. 2 çıx 1'dir. 2'miz 2'dir. Eləyir 1. Yəni o yerə məxrəc qalmır da uşaqlar. 31'i vururuq 9'a. Eləyir 279 böl 4. 279'u da 4'ə bölürük. Deməli 24'ün 27'nin içində 6 dəfə 24 39 qalır. 39'un içində 9 dəfə 6 qalıq da qaldı. 69'dan 4'də 3 alınmış oldu uşaqlar. 49 eyni sualdır. 50-ci suala baxırıq. Nədir 50-ci sualımız? Deməli, 50-ci sualda deyir ki, B7 böl B3 bərabərdir 4. Deməli uşaqlar, B7'ni yaza bilərəm də. B3 vur 2 üstü 4. Baxın, əsas odur ki, 3 ilə 4'ü toplayanda 7. Bunu B3'ə böləndə eləyir 4. Bunlar getdi. 2 üstü 4 bərabərdir 4'ə. İndi buradan hər tərəfi kvadrata yüksəltsəm, yəni B4'ü 2 kvadratın kvadratı, 4'ü isə 2'nin kvadratı yazıram. Bunları tulladım. 2 kvadratı 2'dir. İndi B4'ü tapmalıyam. B4'ü yazıram. Bizdə B2 verilib deyə. B2 vur 2 kvadrat. B2'miz 3'dür. 2 kvadratımız da 2'dir. 2'ye 6.